Biraz sabır olun başladı önce. Tamam. Demeli bura kadar ümumi kaydalar hakkında danıştı. Ne var ne yok hamsını. Bir daha görürüm başka bir mola hazırladım. Nere Məhsul növün keçməsi, keçməməsi, bunlar haqqında danışaq. Müəllim, imtahanlara məhsul növ düşür. Düşərdə ya. Sonra size ben başka bir tane kayda deyim. Bu pay hakkında bayağı danıştık, düzdür. Bəli. Ama bu pay hansı versiyalarından olup olmamasını bilmirik. Paydan sonra yadınızda saxlayın. Həmişə obyektlə bəzliyə gəlir. Objective pronoun olacak me. Sonra saya. You, him. Sonra ne var? Her, it. Is, it. Me. You. Benim, senin. Deməli, baydan sonra obyekt əvəzliyi gəlir. Mənim telegram yükləndim. Tamam, dərs bitsin, qrupa sarı orada. Deməli, bay söz önündən sonra ancaq obyekt əvəzliyi gəlir. Sonra subyekt gəlməz. Ne? Məlim, mən qrup atmışam, məlim. Subyektdən danışıram. Subyekt gəlməz əvəzlikdən danışıram. Əvəzlikdən danışıram. Bilirəm, subyektdən yox. Sözünü özündən sonra şəxs əvəzliyi almaz. Deməli, pay sözündən sonra şəxs əvəzliyi gələ bilməz. Əgər pay sözünü yazmışsansa, ondan sonra obyekt əvəzliyi yazmalısan. Yəni, me, you, him, her, it, us, them. Nə qədər probleminiz yoxdur? Xeyr, yox. Xeyr, mən. Xeyr, yoxdur. Məlum. Yazaq da. Məlum növünün, məçul növünün müqtədası heç vaxt eyni ola bilməz. Belə bir qayda yazaq. Məsələn, məlum və məçulun. Məlum və müqtədası eyni ola bilməz. Məlum və axı elə ki, məlumu məçula çevirəndə də müqtədə həmin insan olur da necə ola bilmir o? Yəni, orada da gəlib onu yazıb, burada da bunu yazıb yaza bilmərsən. İşi görən axı məçulda yoxa çıxır. Məlum, qarışdı mənə. Yəni, adamın yerində saxlasan, məçulda adamın adı yerində qalsa,
İşi görün bilinsin. Artık orada meçhulluk olmur axı. Sonra. Meçhulun zamanı eyni yerinizde saxlayın. Məlum və məçhul zamanın məlum və məçhulun zamanı eyni olur. Yaxşı. Deməli, siz verilmiş məlum cümləni indiki zamanda veribsə, onun məhulunu indiki zamanın məhulu kimi çevirməlisiniz. Daha indiki zamanın məhulunu deyib keçmiş zaman açılığında yaza bilməzsiniz. Səhvli olacaq orada. Yəni, zamanı yerində saxlamalıyıb. Sonra başqa bir qayda yazar. Bax, belə bir qayda var. Məlum növdə xəbərin hissələri arasında. Bax, bu testlər işləyəcək. Hansı cümlə məçhul növdə ola bilməz? Məçhul yazdım da, məlum yazmışam. Ekran mənə bulaq göstərdi. Sizin internetdən. Yəqin mən. Nəsə problem var ekranda? Məndə yoxdur müəllimə. Müəllim, məndə də yoxdur. Onda bizdəndir. Məçhul növü bir cümlə ilə bitirə bilməyəcək. Ona görə məcburuq ki, o hissəcikləri saxlayaq. Bir saniyə.